son günlər dossier ru səhv etməmizə saytı Azərbaycandan 76 içərisində əksəriyyətini media mütəxəssisləri, sayt rəhbərləri, sonra jurnalistlər təşkil edən bir siyahı dərc etdi. Siyahı da sanki Rusiya kəşfiyyat orqanlarına işləməkdə ehtimal edilən və sanki onların dilindən belə bir ifadə olmuşdu ki, bunlar gələcəkdə əməkdaşlıq üçün təqdir olunmasıdır. Yəni, sonra bunu səhv edirəmsə dominant nöqtə az saytı yaymışdı və cəmiyyətdə bir mənalı qarşılanmadı. İndi neçə gündür, indi bugün, təbii ki, dünən gecə Şəmkirdə baş verən, bugün səhər Tovuzda baş verən olaylar ölkənin gündəmini yenə də vətənimizin sərhədlərinə yönəldi. Bu da təbiidir, belə də olmalı. Amma dünən sırağa gün bu ciddi müzakirə mövzusuna çevrilmişdi ki, onlardan bəziləri məhz dominant nöqtə az saytını məhkəməyə verməklə hədələdilər və qeyd etdilər ki, məhkəməyə verəcək. Bax, başqa bir saytın məlumatını tirajlamaq, bunun sonra onun məzmunundan asılı olmayaraq, həmin sayt üçün ciddi hüquqi məsuliyyət yaradırmı? Bilirsiniz, mən də dünən oxudum. Məsələnin mahiyyətini necə dəyərləndirirsiniz? Əvvəl onu deyim ki, bu tip şeylər daha çox spekulativ olur. Çünki heç bir agent, şəbəkə, mənim bu 96, orada 76 agentim var adda, soyadda budu deməz. Şübhəsiz. Dolayısıyla yəni, bu tip informasiyalara həmişə ehtiyatlı yanaşmaq lazım. Amma məsələ mahiyyəti, bunun ictimai dəyəri varmı? Var. Bir media qurumu ona istinad edərək onu yaya bilərmi? Yaya bilər. Yəni, burada biz media mütəxəssisi olaraq, media hüquqşünası olaraq məsələyə baxdığımızda, əgər bu cəmiyyətdə çox dəyər verdiyimiz, özümüzün çevrəmizdə olan adamların da bir çoxunun adını orada görürüksə, istərsəniz bunun ictimai əhəmiyyəti var. Hə, bu doğrudur demirəm. Yəni, doğru olmasını üçün bunun ictimai müzakirəyə çıxması, kim bunlar qəsdən bunu hədəf göstərib, bunların müzakirə olunması vacibdir. Bu baxımdan istər dominant az, istər digər kim yayıbsa, bu yayan saytların davranışını mən media funksionallığı baxımından normal hesab edirəm. Olduğu kimi yaydıqları üçün. Bizim kib haqqında qanunda məsuliyyətdən azad edən hallar deyə bir maddəmiz var və orada göstərilir ki, əgər bir məlumat bir mənbədə yayılmış və təksib olmamışsa, olduğu kimi digər mənbədə yayılarsa, o mənbənin heç bir məsuliyyəti olmaz. Bəli. Dolayısıyla bizim məhkəmələr əgər o prosesə baxsa, qərar versə, o birinci mənbə onu təksib etmədiyi müddətcə dominant az və ya digər kimsə tutub saxlayıbsa o məlumatı özündə, onun heç bir məsuliyyəti yaranmaz. Çünki ilkin mənbə var, aydındır. İlkin mənbənin məsuliyyəti ilə bağlı əgər yanlış bir şeylər yayıbsa, onların təksibi onların üzərinə yönəlməlidir və onlar o məlumatı təksib edib üzrəxlıq eləməlidir. Hə, ondan sonra əgər burada kimsə ona istinad edib, yenə də onu asıb saxlayırsa, hə, ona yönəlik o zaman hansısa hüquqi yollara gedilə bilər kompensasiya və s. Amma bunun xaricində birbaşa oradayı məlumat yerindəykən birinci mənbədə, onu yayana qarşı hər hansı bir məsuliyyət işləməz.